Salam, ordumuzun özü yeriyen artilleriya sistemleri videomuzun ikinci hissəsində hər kəsi xoş gördük dostlar. Videomuzun birinci hissəsində özü yeriyen toplardan danışmışdıq. İzləməyənlər varsa linkini yuxarıda paylaşacağım, oradan daxil olub izləyə bilərsiniz. Bu videoda isə özü yeriyen minatanlardan danışacağım. Ordumuzun silahlanmasına Sovet Rusya istehsalı və İsrail istehsalı olan tırtıllı və təkərli olmağına 4 cür özü yeriyen minatan daxildir. Bunlardan biri Sovet istehsalı 2S9 Nona-S özü yeriyen desant artilleriya sistemidir. Nona-S hava desant qüvvələri üçün nəzərdə tutulmuşdu. Nona-S Sovet hava desant qüvvələrinin arsenalında olan köhnə artilleriya sistemlerini əvəz etməli idi. Nəticədə Nona-S 1970-ci illərdə yaradıldı. 1979-cu ildən istehsalına başlandı və 1981-ci ildən silahlanmaya verildi. Nona-S həm 120 mm-lik minatan mərmilərindən, həm eyni çaplı top mərmilərindən istifadə etməklə həm özü yeriyen minatan, həmçinin haubitsa xüsusiyyətini özündə birləşdirir. Nona-S'in istehsalı 1979-cu ildən 1989-cu ilə qədər davam edib. Nona-S başda Rusiya olmaqla xeyli sayda ölkənin, o cümlədən Azərbaycanın silahlanmasında var. Lakin ordumuzda Nona-S aktiv istifadə olunmur. Nona-S qurğusu BTRD zirihli personal daşıyıcının şahsı üzerine quraşdırılıb. Qurğunun çəkisi 8,7 tondur. Maşın 240 at gücündə 5D20 dizel mühərik ilə təhciz olunub. Onun hərəkət sürəti saatda 60 km, hərəkət məsafəsi 500 km təşkil edir. Həmçinin Nona-S'in amfibiya özəlliyi də var, o suda üzə bilir. BTRD şassisinə 120 mm çaplı Yivli Universal 2A51 top minatan qurğusu daxildir. Qurğu topunu şauqülü mənfi 4, müsbət 80 dərəcə, üfüqü 35 dərəcə sağa, 35 dərəcə sola tuşlaya bilir. Qurğunun heyəti 4 nəfərdən ibarətdir. Qurğuda mərminin doldurulması əllə həyata keçirilir. Qurğunun ilk versiyasının döyüş dəsti 25 mərmidən ibarət idi. Bu döyüş dəsti yetərsiz olduğundan qurğunun təkmilləşdirilmiş versiyasında döyüş dəsti 40 mərmiyə qədər artırıldı. Nona-S qurğusunun atəş tezliyi dəqiqədə 6 atış təşkil edir. Onun sursat dəstinə minatan mərmiləri və top mərmiləri daxildir. Qurğunun qəlpəli fuqas mərmilərlə maksimum atəş məsafəsi 12 km təşkil edir. Qurğuda həmçinin zirehli hədəflərə qarşı 3 UBK-19 kumulyativ mərmilər də nəzərdə tutulub. Bu mərmilərin başlanğıc sürəti saniyədə 560 metr. Effektiv atəş məsafəsi 1 km. Zireh dəlmə qabiliyyəti 600 mm-dir. Qurğu həmçinin lazerlə idarə olunan Kitolov 2 mərmilərindən də atəş aça bilir. Ordumuzun silahlanmasına daxil olan bir digər özü yeriyen artilleriya sistemi isə Rusiya istehsalı olan 2S31 Vena qurğusudur. 2S31 Vena qurğusu 1980-ci illərdə layihələndirilib, ilk prototipi 1995-ci ildə hazırlanıb, silahlanmaya qəbuluna isə 2014-cü ildə başlanıb. 2012-ci ildə Azərbaycan Rusiyadan 18 ədəd 2S31 Vena sifariş verdi. Bu artilleriya qurğusu ölkəmizə 2014-cü ildə təhvil verildi. 2S31 Vena özü yeriyen artilleriya qurğusu BMP-3 piyada döyüş maşınının bazasında yaradılıb. Qurğunun çəkisi 19,8 tondur. Qurğu 450 at gücündə UTD-29 dizel mühərik ilə təhciz olunub. Qurğunun maksimum sürəti saatda 70 km, hərəkət mənzili 600 km təşkil edir. Maşın həmçinin suda üzmə qabiliyyətinə malikdir, 2S31 Vena suda 10 km sürətlə üzə bilir. Vena qurğusunun silahlanmasına 120 mm çaplı Yivli 2A80 topu daxildir. Bu top həm minatan mərmilərindən, həm top mərmilərindən atəş aça bilir.
Nəticədə vena həm mina tan kimi, həmçinin haubitsa kimi fəaliyyət göstərə bilir. 2S31 vena qurğusu topunu hədəfə şaquli mənfi 4, müsbət 80 dərəcə. Üfüqü 360 dərəcə bucaq altında tuşlaya bilir. Qurğunun sursat dəsti 70 mərmidən ibarətdir. Qurğunun heyəti sürücü, tuşlayıcı, doldurucu və komandir olmaqla 4 nəfərdən ibarətdir. Qurğu yar avtomatik doldurucuya malikdir. Qurğu dəqiqədə 10 atış eləyə bilir və 13 kilometrə qədər məsafəyə atəş aça bilir. Qurğu idarə olunmayan mina tan və top mərmilərindən yanaşı, lazerindən idarə olunan Kitolov 2 mərmilərindən də atəş aça bilir. Qurğunun bu mərmilərlə atəş məsafəsi 12 kilometr təşkil edir. Qurğu döyüş əməliyyatları zamanı yüksək dağlıq ərazilərdə ətraf mühit məlumatlarını əldə etmək üçün qurğunun bütün fəaliyyətinə GPS GLONASS yerləşdirmə sistemlərinə birləşdirilən bord kompüter və altimeterlə nəzarət olunur. Vena ekipajları məlumat aldıqdan cəmi 20 saniyə sonra hədəfə zərbə endirməyə hazır olur. Qurğu cəmi 1 dəqiqə ərzində səfər vəziyyətindən döyüş vəziyyətinə gətirilə bilir. Həmçinin vena qurğusu avtomatik lülə yönləndirmə sistemində təhsiz olunur. Ordumuzun arsenalında yer alan bir digər özü yeriyən minatan isə İsrail istehsalı Kardom minatanıdır. Kardom İsrailin Soltam şirkəti tərəfindən yaradılıb, lakin 2010-cu ildə Soltam şirkəti başqa bir İsrail şirkəti olan Elbit Systems tərəfindən satın alınıb, hal-hazırda Kardom Elbit Systems şirkəti tərəfindən istehsal olunur. Azərbaycan Kardom minatan qurğusunu 2008-ci ildə alıb. Kardom minatanı istənilən tırtıllı və təkərli nəqliyyat vasitələrinə quraşdırıla bilir. Ordumuzun arsenalında yer alan Kardom minatanları Mercedes markalı 4x4 təkər formullu yük maşınının üzərinə quraşdırılıb. 120 mm çaplı Kardom minatan kompleksinin çəkisi 700 kg-dır. O, həm tırtıllı, həm təkərli nəqliyyat vasitələrinin üzərinə quraşdırıla bilir. Qurğunun heyəti ordumuzdakı versiyasında 3 nəfərdən ibarətdir. Qurğunun atəş tezliyi dəqiqədə 16 atış təşkil edir. Kardom idarə olunmayan minalarla 7,2 km məsafəyə atəş aça bilir. Həmçinin onun sursat dəstinə 12 km qədər mənzilli, GPS və lazerlə idarə olunan İron Sting mərmisi daxildir. İron Sting mərmisi yerdən və ya havadan PUA vasitəsilə lazerlə işarələnmiş hədəfi cəmi 1 metr sapma ilə məhv edir. İron Sting mərmisinin partlayıcı başlığı həm qəlpəli fuqas, həmçinin beton dələn başlıqdır. Kardom minatan kompleksi istəkdən asılı olaraq qısa müddət ərzində 120 mm çaplı lüləsi çıxarılıb, yerinə 81 mm çaplı lülə quraşdırılaraq 81 mm çaplı minatan mərmilərindən də atəş aça bilir. Kardom özü yeriyən minatan kompleksi komandirlərə qısa vaxt ərzində bir neçə minatanın yüksək dəqiqlikli atəşini koordinasiya etməsinə və ya yönləndirməsinə imkan verən atəş idarə etmə sistemi ilə inteqrasiya edilib. Dəqiq atəş zərbələrini təmin etmək üçün minatan kompleksinin kompüterləşdirilmiş atəş idarə etmə sistemi GPS və rəqəmsal xəritələrdən istifadə edir. Ordumuzun silahlanmasına daxil olan bir digər İsrail istehsalı özü yeriyən minatan isə Spear MK2 öz dilimizdə desək nizə minatanıdır. Spear MK2 İsrailin Elbit Sistem şirkəti tərəfindən yaradılıb. Minatan ilk dəfə 2016-cı ildə nümayiş etdirilib. Həmçinin Spear MK2 həmin il ölkəmizdə keçirilən ADEX 2016 sərgisində nümayiş etdirildi. Bu minatanlar 2017-ci ildən ordumuzun silahlanmasına daxil olmağa başladı. Nizə minatanları ordumuzda həm raket artilleriya qüvvələrində, həmçinin Dövlət Sərhəd Xidmətinin silahlanmasına daxildir. Raket artilleriya qoşunlarında Sandkat Mirab üzərinə quraşdırılmış versiyasından
Dövlət Sərhəd Xidmətində isə BTR 70 üzərinə quraşdırılmış versiyasından istifadə olunur. Nizə minatan qurğusunun çapı 120 mm. Lülənin şaquli emmə bucağı 43 dərəcə. Qalxma bucağı 88 dərəcə. Üfüqi fırlanma bucağı 360 dərəcə. Qurğunun heyəti 3 nəfərdən ibarətdir. Qurğunun atəş tezliyi dəqiqədə 14 atış təşkil edir. Maksimum atəş məsafəsi 7-10 km təşkil edir. Qurğu həm idarə olunan, həm idarə olunmayan minalardan atəş aça bilir. Bir mərminin məhv etmə radiusu 50 metr təşkil edir. Nizə minatan qurğusu kompüterləşdirilmiş atəş idarə etmə sistemi, lazer tuşlayıcı və GPS navigasiya sistemi eləcə də avtomatik lülə yönləndirmə sistemi ilə təchiz olunub. Bugünlük məndən bu qədər dostlar. Video xoşunuza gəldisə bəyənməyi, kanala abunə olmağı və şərh yazmağı unutmayın. Gələn videolarda görüşənə dək hələlik.